Qayalar açılmaz qıfılbənd kimi. Hər daşında bir sir yatır dağların. Baxırsan ki, başı qarla örtülüb, duruşunda fikir yatır dağları. Hərdən hiccəlidir, hərdən imandar. Zirvəsi dayanır hey asmanda. Düzdə cövlan edən çəndə, dumanda, ətəyində çökür yatır dağların. Yaz ayları gözəl olar növrağı. Zirvəsində buluddandı papağı, qucağında bir müqəddəs qonağı, köksü üstə şəmşir yatır dağları. Dədə şeirlərinin birində Salamat qalın şeirinin axır bəndində deyir: şairlər ormanı, aşıqlar dəsti, siz yazın, yaradın deməyin bəsti. Şəmşirin bağında bir tufan əsdi, soluqlu güllərim salamat qalın. Özlədə rəhmət. Olsun, indi həmin gündür. Həmin Dədə gündür. Şəmşir dediyi aşıqlar ormanı, şairlər dəsti, Dədə Şəmşir yada salır. Ən başlıcası sənəti tamam etdirdi, açıq poeziyasını yaşadı. Bəli, çox sağ olun, ağsaqqal. Bayaqki şeirimdə Dədə Şəmşirin ocağını Allah qorusun, Cavid Qəmbəroğlundandır. Düşmən tapdağında inildəsə də, işıqlı bir gözdür Kəlbəcər eli. Müqəddəsdir məhsəvi də, dini də, məhbətdir, məxəzdir Kəlbəcər eli. Axtara dolan hər yanı, yaxşını, yamanı dürüst seç tanı. Sədaqət yolunda qoyandı canı, sadiqdir, həm düzdür Kəlbəcər eli. Şərbət var, şəkər var şirin dilində. Abır həyə qaldı qızda gəlində. Dostların yanında, düşmən önündə, başı uca gəzdi gəlib Kəlbəcər eli. Eşit dediyimi, yaxşı qulaq as. Əgər dost dedinsə xəyanət olmaz. Özü də almazdı, sözü də almaz, əbədi ölməzdi Kəlbəcər eli. Bu elin çox uzaq tarixi vardı, keçmişi vardı. Qaydası, qanunu daim yaşardı. Diləyə gələnlər xeyir apardı, dünya əvəzli Kəlbəcər eli. Zəhər edib düşmənlərin aşını, bax bu günü deyil. Siləcəkdi gözlərinin yaşını. Bir gün görəcəksiniz, yumruğuyla düşmən başını, yumruğuyla əldizi Kəlbəcər eli. Bir gün görəcəksiniz düşmən başını, yumruğuyla əldizi Kəlbəcər eli. Qəmbər Şəmşiroğlu, Allah üstada rəhmət edir.